sujetimiz var. Deməli, Abşeron Gənclər Şəhərciyində yaşayan sakinlər bizə şikayət ünvanlayıblar ki, bəs burada kommunal xidmətlər yetərincə deyil, keyfiyyətli deyil, bərbad səviyyədədir, bərbad vəziyyətdədir. Əvəzində kommunal ödənişlər eləyirik, amma nəticədə heç nə yoxdur. Biz də kameramızı, mikrofonumuzu aldıq əlimizə və yollandıq əraziyə və sakinlərin problemlərinə işıq saldıq. Abşeron Gənclər Şəhərciyindəyik. Mütəmadi olaraq qaynar xəttimizə bu binalardan şikayətlər daxil olurdu. İstər zizəmlərin antisanitarik vəziyyəti, istərsə də liftlərin işləməməsi sakinləri təngə gətirib. Onlardan bir qismi kommunal ödənişləri ödəsə də göstərilən dırnaqarası xidmətdən yararlana bilmirlər. Liftdə deyirəm, deyir, yox. Ödəsinlər sonra ödəyir. Onlar hələ bir ki, hansısa bir bəhanələrlə cəmaatdan pul qoparmağa çalışırlar. Amma daha fikirləşmirlər ki, kommunal xidmət ödənilmirsə, deməli burada bir səbəblər var. Orada transformator partladı. Dedilər ki, təmizləyəcək. O təmizləyən, bu təmizləyən. Hələ də təmizləyirlər. Lifti də ona görə dayandırırlar. 11-ci mərtəbədə qalıram. Xəstə uşaqdır, iflizdir. Mən hər gün bunu idmana aparıram, reabilitasiya aparıram. Heç sürə düşüb çıxanmıram. Binanın zizəmi hissəsinə keçid eləyəcəyik. Burada gördüyünüz kimi nə qıfıl var, nə də başqa bir şey. Rahatlıqla açıla bilir. Sakinlər iddia edirlər ki, gecə vaxtlarında xüsusilə tanımadıqları şəxslər gəlib burada qeyri-müəyyən işlərlə məşğul olurlar. Çəkiliş etdiyimizdə eşidən aidiyyatı qurum təmizlik işçisini göndərdi. Bu bir aydan bir ya da mütəmadi olaraq təmizlənən yer deyil. Keçən maşın gəldi, çəkdi, suyunu çəkdi, zibilində biz atdıq. Sakinlər təmizliyə baxmırlar. Bütün bu şikayətlərlə bağlı üst tutduq ərazidən mənzil kommunal işlərini həyata keçirən Pure Life Company MMC-yə. Müdürün orada olmadığını, gec gələcəyini bildirdilər. Ona görə telefonla əlaqə saxladıq. Demişik cəmaata ki, bəs kommunal ödənişlərini öyrəsinlər, bizə detal alaq dəyişək. Ödəməyənlərin badına da obislər gedir. Komendant oradadır da, zəhmət olmasa komendantlara yaxınlaşır, o həmin bloka baxan komendant. Deyilən kimi də etdik, lakin komendant da yerində yox idi. Daha sonra telefonla əlaqə saxlanıldı və təmizlik işlərinin görüləcəyi bildirildi. Səhəri gün bizə bu görüntüləri göndərdilər. Hoşçun qapısının ağzını bağlayın, orada. Bu divar yoxdur, yəni bu həmən rəngini deyək. Yaxşı. Sakinlərlə yenidən əlaqə saxladıq. Dedilər ki, ərazidə böyük ölçüdə dəyişiklik yoxdur. Nalın işləmir. Buranın da yalandan bir ağırlıqlar ki, gözləm qaydasınlar ki, gülən iş görüblər. Bax, buranı süpürüblər. Baba, buradan su damır. Baxdı. Baba, buradan su damır. Buranın da ziri zibili, bax, elə belə yalandan bir çinəri salafanıza götürüblər. Ziri zibili, bax, bir çəhlər zəd, ufunəti, yəni bax, göz qabağında. Vəziyyəti görmür. Biz çəkəndən sonra məsələ həllinin tapdı, qismən tapdı. Çox böyük ölçüdə tapmasa da görüntülər göndəriblər bizə. Həmin görüntüləri biz hazırda təqdim edirik sizə. İçəridən çıxarılan təmizlənib, bəli, içəridən çıxarılan zirzibildir bu. Bax, sən Allah, bura gedib biz deməliyik ki, bura bu gündədir. Bəli, Azərbaycanda budur da, bəzi qurumlar var ki, ancaq gərək jurnalist gedə hadisə yerinə, əraziyə daha doğrusu. O pulu orada alırsan da, ödəməyəndə dünyanı dağıdarlar. Kimsə bir nəfər pul verməsə. Bu da lifti, lift artıq işləyir, liftdə problem var idi. Onsuz da balaca bir lifti, heç olmasa bu balaca atı lifti heç olmasa təmiz saxlasınlar. Vallahi bizə də xoş deyil, o qədər problemlər var ki, həllini gözləyən. Belə xırda xuruş işlərdən ötürü vaxt sərf eləyək. Əlbəttə, bu həmin ərazidə yaşayanlar üçün çox ciddi problemdir. Və detallar üçün də sakinlərdən pul yığılır. Amma o, bu qədər böyüməməlidir. Bəli. Onları böyüdürlər, özləri böyüdürlər. Yəni, sən o ərazi sənə baxırsa, sənin işin oranı təmizləməksə, biz gəlib deməliyik ki, sənin işin deyil, zəhmət olmasa buranı təmizlə. Təmizliyin də vaxtında, nə olar ki? İşiniz odur da. Bu, ölkədə hər kəsin işi bilinir. Bu qurumlar ona görə var. Biri təmizliyə baxır, biri təmirə baxır. Gelib hamısının başının üstünü kəstirib duran şey deyil ki. Deyirik, danışırıq, yenə də elə bu problem də özümüzə qalır.